Rusiya maliyyə və texnologiya sahəsindəki xarici təzyiqləri inamla idarə edir. Onların, yəni Qərbin güvəndiyi iqtisadi təzyiq taktikaları nəticə vermədi. Bunu Rusiya Prezidenti Vladimir Putin ölkə rəsmiləri ilə keçirdiyi onlayn brifingdə deyib. O, sürətli müdafiə tədbirlərinin həyata keçirildiyini, iqtisadiyyatın əsas sektorlarına, sistemli şirkətlərə, eləcə də kiçik və orta biznesə dəstək mexanizmlərinin işə salındığını bildirib. Qərb açıq-aşkar qeyri-peşəkarlıq nümayiş etdirir və buna görə də impulsivdirlər. Bu, o deməkdir ki, biz daha çox öz məntiqimizlə işləməli, üstünlüyü qorumalıyıq. Dostcasına olmayan addımlara reaksiya verməklə kifayətlənmirik. İqtisadiyyat, sosial xidmətlər, infrastrukturla bağlı öz problemimizi ardıcıl şəkildə həll edirik. Putin ölkə rəhbərliyinin qarşısında duran prioritet məsələnin makroiqtisadi sabitliyi və dayanıqlılığı qorumaq olduğunu vurğulayıb.